Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Top Sport'un yeni sayılarınızı xoş gördük. Biz bu dəfə fərqli idman növündən danışacağıq. Əlbəttə ki, ölkəmizdə bunu artıq idman növü yox, həyat tərzi də demək olar. Fitness, bodybuilding və bu sahəyə aid iki qonağımız var. Qonaqları sizə təqdim etmək istəyirəm. Azərbaycanda bodybuildingdə son illərin ağır çəkisində dəyişilməz çempion, dünya və Avropa çempionatları mükafatçısı, adını çəkəndə onsuz da biləcəksiniz, Fuad Quluzadə. Fuad, xoş gəlmişsən. Sağ ol, Tural, sağ ol. Və xanım qonağımız var. Xanımlar arasında ümumiyyətlə bu sahəyə marağı olanlar, yarışda iştirak etmək istəyənlər onu çox gözəl tanıyırlar. İlk xanım çempionumuzdur. Məhz fitness bikini kateqoriyasında Salatın Əsədova. Salatın, xoş gördük sənə də. Xoş gördük. Bu indi maraqlı mövzularımız olacaq. Əlbəttə ki, etiraz eləmirsənsə Fuad xanımdan başlayardı, Salatından başlayardı. Salatın, bizdə yəqin razılaşarsan ki, son illərdə bir qədər maraq daha çox artdı bu sahəyə. Sən bir qədər əvvəl, yəni belə deyək, kulis arxasında danışanda özün də qeyd etdin ki, əvvəl bodybuilding, fitness sahəsi mənim üçün daha vacib idi. Yenə də sağlam həyat tərzinin üstünü verim, amma bir qədər fərqli istiqamət götürmüşəm. Bax, hansı istiqamətdə, o bizim özümüz üçün də maraqlıdır ki, yəni bu sahədən həm kənar olsun, həm də formada qalasın. Belə deyim də, mən yəni bayaq da dediyim kimi, öncəliklə bodybuilding seçim etmişdim. Bodybuilding seçim edərkən əslində məqsədim o formanı yaratmaq idi prosta. Yəni bunun var olduğunu, mümkün olduğunu başa düşmək idi. Onu yaradandan mümkün olduğunu başa düşəndən sonra, lakin bu mümkünyyəti yaradana kimi gedən yol nə qədər çətin, nə qədər fədakarlıq tələb elədiyini gördükdən sonra orada qərar verməli oldum ki, yəni bu bir həyat tərzidir. Lakin çox fədakarlıq tələb edən bir həyat tərzidir. Ona görə mən buradan Fuadı alqışlayıram, ona çox uğurlar diləyirəm. Və orada məndə artıq seçim etmək. Bu ağırlığa dözmək istəmədim, belə deyək. Yoxsa İndi necə? Deyəcəm, fədakarlıq edəndə nələrdən fədakarlıq edirsiniz? Fədakarlıq edərkən, yəni tam disiplin olaraqdan yaşamalı olursunuz. Yəni həyatınızda disiplin əksik olmamalıdır. Beyninizə bir şey gəldiyində bir anda bunu edim, ya bir anda uçum bura gedim, hər hansı bir, yəni belə dəlliyimi deyim, spontanı heç nə eləyə bilmirsiniz. Hər şey cədvəl formasında olmalıdır. Çünki getdiyiniz yerdə zal olmaya bilər, getdiyiniz yerdə həmən yemək olmaya bilər. Mən yeməyimi astanovkada yediyim xatırlayıram, çünki budinik çalmışdı vaxtında. Onu da, o düyünü yeməliydim. Bu qədər fədakarlığı hər kəs hazır deyil eləməyə. Ona görə edən hər kəsə özüm daxil vaxtı ikən hörmət edirəm. Mən isə sağlam həyatı seçməyə qərar verdim. Bu nə deməkdir? Hər hansı bir, belə deyim, bir qrafikin olmadan, məcburiyyətin olmadan özün seçmə haqqı olarkən, yəni hər hansı bir restorana gedirəmsə, istədiyim yeməyi seçirəm, yeyirəm. Gün ərzində qrafik olmadan yeyirəm, lakin yeyərkən ərzaqlardan yenə sağlamlarını seçirəm. Əylənmə və inmət işləyində təbii ki, çox rahatlıqla gedib əylənə bilirəm, lakin qarşılığını verərək, necə? Bir gün əylənirəmsə, bunun məndən çıxacağını bildiyim üçün, balans iki gün, yaradırsan. Bəli, balans yaradıram. İki gün ona doğru özümdən də fədakarlıq verərək daha düzgün yaşayıram. Yəni belə deyək, əsas məsələ yenə də pəhrizə gəlib çıxır burada. Təbii ki, vəbşi idmanın, vəbşi sağlam formanın 70% onsuz da hamı bilir ki, qidadır, 30% məşqdir. Çünki o məşqi edirsən, birinci o məşqin davamiyyəti üçün, onu eləməyə gücün çatması üçün sənin bədənin bərpa olmalıdır. Bizi də bütün bərpa eləyən ibarət olduğumuz nədir? Yəni hal-hazırda vücud. Yəni yediyimiz qidalardan ibarət idi. Ona görə yediyin nəsənsə osan, ona düzgün riayət elədikdə növbəti günə, növbəti məşqə hər hansı bir şey eləməyə halın olur. Yəni bunu çempiondan eşitmək çox maraqlıdır. Biz bilirik ki, səhnədə, yəni həmin il səhnədə Fuad Quluzadə də olub. Mən xatırlayıram ki, Salatın çempionluğu elan edəndən sonra yəqin ki, bəlkə də fikirlər yaranırdı ki, əminəm sən özün də bunu istəmirsən. Avropa səhnəsi olsun, dünya səhnəsi olsun bu yolda irəliləmək və birdən-birə fikir dəyişir. Fuad, sən necə fikirləşsən? Yəni, bu sahəyə aid bir insanın, peşəkar şəkildə yolun davam edən insanın sırf bax belə Salatın dediyi kimi sağlam həyat tərzi, mən biləm ki, sənin üçün yad məsələdir. Bu, yəni zaldan profesional idmanların sənin kənar qalmağın. Dəfələrlə bu sözü özümə də deyirsən, amma bilirəm ki, bu mümkün deyil. Mümkün deyil, yəni, inanamsan. Bağlısan, bəli, əlbəttə ki. Bax, sən ümumiyyətlə bu məsələləri necə analiz edirsən? Tural, bu insanın öz seçimidir, individual seçimdir. Ancaq, yəni, bayaq Salatın dediyi kimi bu idmanı o qədər çox sevməlisən ki, bax, 7 il dayanmadan yarışa çıxıram, hər il
pandemiya xaric, həmin il xaric, yəni 7 ildi dalbadal hər il 2 yarışa çıxmaq və 2 dəfə də quruma prosesini keçmək, artıq o bizən Tural bu idmanda yarışda dediyin dünya Avropa çempionatı, yəni hansı səviyyədə və digər başqa beynəlxalq turnirlər. Bəli, beynəlxalq ən çətin yarışlarda çıxış eləmişəm, bildiyin kimi Diamond Cup, Kiev və digər Avropa dünya çempionatlarında çıxış həddindən artıq insanı belə deyək yorur. Həm fiziki, həm mənəvi baxımdan yorur. Mən saatını qınamıram. Doğrudan da son həftənin bu yarışa bir həftə qalmış. Artıq sən tərki dünya olursan, sən insanlarla münasibətin qalmır, ümumiyyətlə sosial bir fəaliyyətin ümumiyyətlə yox olur, sosial bir fəaliyyətin olmur. Tamamilə belə deyək də, o hissi yaşayan bilir. İnşallah sən də bu il yaşayarsan. İnşallah. Buna hazır olacaq. Onun şəhərdə də sənə yad olmayacaq. Çox çətin prosesdir və buna hər insan, hər il, yəni növbəti il buna dözəcəm deyə bir şey yoxdur. Yəni, ola bilər ki, idmançı uzaqlaşsın. Uzaqlaşsın, öz həyatına davam eləsin. Ancaq sırf mənim kimi bu sferada, yəni 7 il dayanmadan, 2015-ci ildən bir Nizami Surov var və başqa da mən görmürəm. Yəni, mənlə bərabər bu prosesləri, bu çətinlikləri... Nədir bu, Fuad? Xəstəliydi, idmana sevgidir. Necə bunu əsaslandıra bilərdik? Tural, mən bunu araşdırmışam. Bu, bir çox bodybuilderların həyatlarında bizdə kompulsiv obsesiya var. Yəni, bu bir psixoloji problemdir, kompulsiya, yəni bir nöqtəyə ilişməyimiz. Məsələn, bəziləri buna necə başlayır? Hər hansı bir qızdan, qadından diqqət görmür, başlayır bu idmana, mən daha yaxşı olacağım. Yəni, başlama qadından, səbəbi budur. Hə, bütün qadınların diqqətini cəlb edəcəm, başlayır və dərinliyə gedir. Aha. Birinin həyatında ciddi bir problem olur, bu tanınmır insanlar arasında heç bir diqqət cəlb eləmir. Yenə kompulsiya, yenə başlayır idmana və dərinliyə gedir. Bu, bizim idman sferasında 90% insan psixoloji problemi olan insanlardır. Çünki heç kim suyu kəsib, yemək... Və yaxud da psixoloji problemlərini zala gəlib unudan insanlardır. Unudan insanlardır. Yəni, belə məsələ, belə effekti var bu. Bəli. Bax, Fuad, əla bir mövzuya toxundun. Burada professional məşqdən söhbət getdi. Xanımların belə bir fikri var cəmiyyətdə, yəqin salatında razılaşar. Mən istəmirəm, məsələn, çiyin hərəkət edeyim, mənim çiyinim böyüyəcək, mən istəmirəm, külək hərəkət edeyim. Yəni, açıqlamayaq burada, hər kəs bir məsələ üçün gəlir zala, əksəriyyətdən gedir söhbət və əksəriyyətin də formaya düşmək istəyi də bir istiqamətə bağlıdır. Bax, Salatın, sən bax, belə insanlara nə məsləhət verərdin, nə fikirləşsin bu haqda ki? Yəni, onsuz da məlumdur ki, mən Fuadın yanında, sənin yanında burada professional danışa bilmərəm, bu məlum məsələdir. Amma haradasa mən də bilirəm ki, ümumiyyətlə, genetik cəhətdən bir xanımın əlavə təsirlər olmadan, əlavə nəsə qəbul etmədən çiyninin, küləyinin kişi kimi inkişaf etməsi mümkün deyil. Mümkün deyil. Yəni. Sənin fikirlərin maraqlıdır. Belə deyim də, biz niyə xanımıq? Bizim xanım hormonumuz daha çoxdur. Siz niyə kişisiniz? Sizin kişi hormonunuz daha çoxdur. Hamımız da bilirik ki, əzələni inkişaf elətdirən kişi hormonudur. Yəni, onun rostuna, testosteron hormonu. Estrogen isə biraz daha yağlanma və hormonal, bəli, qarmonların oynamağına səbəb olan, yəni biraz biz ona görə belə daha emosional. Qadınların özünə yox, amma hormonlarından qaçmaq lazımdır. Bəli, yəni adətən fikir verirsinizsə, hər hansı bir kişidə qadın hormonu artıqlığında sinə böyüməsi, bel yağlanması və ya popanın çıxması bu formada, formada dəyişkinliklər olur. Əgər daha bir kişidə belə qadın hormonu artan momentdə popa çıxırsa, sinə çıxırsa, qarın, bel, yan hissələri yağlanırsa, görün indi qadın hormonunda da, qadının bədənində də testosteron çoxalanda bu necə kişiləşir. Lakin siz məşqə gəlirsinizsə, məşq edərkən hər hansı bir hormonal pozuqluğunuz yoxdursa, normal, yəni qadın hormonlarınız yerindədirsə, balansınız varsa, sizin bədəniniz istəsəniz də o səviyyədə köbudlaşıb və ya o dərəcədə böyüyə bilməz. Yəni, reliyeflənə bilər, formasını ala bilər, bərkiyə bilər. Bu da çox gözəl bir görsəl yaradır. Çünki nə qədər bütün əzəlləri paralel, balans olaraqdan, simetrik şəkildə bərkidən də korsetin bərkiyir. Hansısa bir nahiyyəni xanımlar adətən yan əzəllərini daha çox önəm verib böyüdə bilər. Amma yenə də o sahat qum saatı proporsiyasını pozmadan gözəl bir nəticə ala bilər. Bunu amma saatı belə saxlamaq üçün gözəl, bərk bir korset lazımdır. Korset də bütün əzəllərimizdən ibarətdir. Yəni, hər hansı bir əzələni
göz ardı edib. Karset dediğin yani bədən karsetini, öz karsetimizi nəzərdə tutursan. Bədən karseti, bəli. Əzələdən ibarət olan Allahın bizə verdiyimiz bədən karsetimizi. Onun hər hansı bir hissəsini göz ardı etmək olmaz. Lazımsız olsa verilməzdir. Demək ki, lazımdır. Lakin qadın formalarını ibarət olan yerləri böyütsələr, digər hissələr isə mütləq şəkildə işləyərək, çünki bu bədəni saxlamaq üçün dik, asanka deyirlərə görünür. Bunu saxlamaq üçün bütün əzələlər bərk olmalıdır. Yəni, karşısı hər hansı bir əzələni isklüksiz eləmək olmaz. Lakin nə qədər çabalasanız da, kişilər o qədər kişi hormonunun artıqlığına baxmayaraq belə çabalayıb, o qədər sizin dediyiniz qədər köbudlaşa bilmirlər belə. Aha. Yəni, istəsə də köbudlaşa bilmir bir kişi belə. Yəni, bunun üçün həqiqətən bir çaba, əziyyət, vaxt sərf edir. Yəni, sən xanım olaraq da gələk köbudlaşmaq üçün nə qədər əlavə preparat istifadə eləyəsən ki, bəlkə köbudlaşma ehtimalın olar. Sözsüz ki, həmin preparatlar yəni, olmayacaq, onsuz da olmayacaq. Çox az ehtimal. Çox az ehtimal. Bax, Salatın da bu fikri qeyd edir, Fuad. Bu xanımların əsas dərdidir bəlkə də, yəni zala üst tutarkən. Əslində, bu da bir növ nəyə gəlir, bağlanır? Peşəkarlarla işləməmək məsələsi. Əlbəttə ki. Yəni, yəqin ən çox verilən suallardan biri bayaq da bizə verildi kulis arxası. Mən 3 aya görəsən yaxşı formaya düşərəm, 5 aya formaya düşərəm və yaxud da YouTube platformasından hansısa profesionalları məşqinə baxıb və ondan özünə bir proqram hazırlayıb ilərləmək. Nə dərəcədə doğrudur bu? Yəni, mənim fikrimcə, istəyir Kolman olsun, kim olur olsun, yəni onlar əsas sirlərini YouTube-a yerləşdirməsin. Yo, mən belə başa düşürəm. Yox, əlbəttə yerləşdirmirlər. Tural, bu 3 aya, 5 aya forma yığmaq doğrudan da bizim bugün sferamızın ən böyük problemidir. Gəlir, bir ay nəticə görmür və çıxır gediriz. Halbuki bir aya hipertrofiya deyilən o proses baş vermir. Bir aya bədən özünü tanıyır, bədən həmin o stres, həmin o daş ağırlıqlar filan bunları öyrəşməyə çalışır. Təzə-təzə dərkədir ki, nə baş verir? Bəli, hipofiz o siqnal göndərir ki, artıq burada stres var, əzəl artımı ola bilər, gələcəkdə bədəni hazırlayır və s. Amma bizdə əfsuslar olsun ki, bizdə bilirsən nədir tural problem? Bax, mən bunu həmişə deyirəm. 2 ay müəllimə yazılıb 400-500 manat xərcləməkdənsə, İl yarım, 2 il, 3 il eyni formada qalırlar və bu vaxt ərzində onlar zala da pul verirlər, yeməklərə də pul verirlər, idman qidasına gör nə qədər pul çıxır. Amma həmin o 3 il ərzində öyrənəcəyi bir məlumatı, halbuki 2 aya, 3 aya məşqçidən öyrənə bilər. Deməyim odur ki, bu idmana əgər doğrudan da yaxşı görünüş, yaxşı forma, sağlam demirəm, əzələ artırmaq, nisbətən o jurnaldakı oğlanlara, qızlara oxşamaq istəyirsə, mütləq sizin gəliriniz olmalıdır. Yəni, artıq bir gəliriniz olmalıdır ki, bu idmana qoyasınız. Yoxsa yazır ki, 400 manat maaş alıram, niz ola, yarışa çıxa bilərəm. Mümkün deyil. Bəs siz kasıba cavab vermirsiniz. Burada kasıb varı söhbət deyil. Yəni, bu idman xərc tələb eləyən. Yox, nə aidiyyət var? Yəni, kasıb varlı məsələsi yəni, bu bir lüksdür. Bu bir həyata önəmli bir vacib bir şey deyil. Sən bu lüksdən təbii ki, belə uzaqlaşa da bilərsən. Yəni, əzələ yığmaq yox, sağlam həyat tərzi yaşaya bilərsən. Budur Tural, yəni əsas problem budur, tez tələsmək, dərman preparatlarına yönəlmək və həmin preparatlara da yönəlirlər, kişilərdə, indi qadınlar demirəm, kişilərdə çox böyük problemlər görmüşəm. Bax, Fuadın hər zaman bir sözü var, o mənim qulağımda, belə deyim də, nə qədər başqa cür səsənizə də sırğa kimi qalır, öz bədənini tanımaq məsələsi. Yəni, bir insan ola bilər ki, Salatın da bu haqda danışırdı, bir boş qap düyü yesin, ona başqa cür təsir etsin, digərinə isə tamam fərqli cür təsir etsin. Mən belə başa düşürəm ki, Salatın artıq bədənini lazımdan da artıq tanıyır ki, əgər bu idman növündə sırf belə dərindən, yəni sırf fitness sahəsindən nisbətən uzaqlaşmışsansa, amma bədənini tanıyaraq formada qalmaq mümkündür normal şəkildə. Artıq özün də qeyd etdin ki, mən sağlam həyat tərzimi üstünlüyü verirəm. Bax, o bədəni tanımaq prosesi nə qədər çəkə bilər xanımda, hansı anda başa düşmək olur ki, mən artıq bilirəm ki, mənə nə olar, nə olmaz, hansı ağırlıq mənə xeyir verir, hansı məşq prosesi mənim üçün daha uyğundur. Bax, bu prosesdən istədim danışasam. Bunu biraz qabağa çəkim. Belə deyim. Əslində, məncə hər bir şəxs, hər hansı yəni idman bir forma nəticəldə eləmək üçün yox. Prosta həyatda hər hansı bir idmanla bədənini açmaqla məşğul olmalıdır ki, heç olmasa özünü az da olsa tanısın. Çünki hər birimiz görürsünüz, 3 nəfəriyik burada. 3 nəfərimizin daxili dünyası, xarakteri nə qədər fərqlidirsə, bədənimiz də eyni dərəcədə fərqlidir. Yəni, biri-birinə oxşayan bədən demək olar yoxdur. Yəni,
Genetika onlar təbii ki, obşu qruplara bölünüb ki, təxmini bir açıqlama verilsin, təxmini bir yol seçilsin bunu izləmək üçün, bir nəticə almaq üçün. Amma hər bir bədən öz xarakterimiz qədər unikal təkdir. Və bunu tanıya biləcək tək bir şəxs, onunla 24 saat vaxt keçirdən özümüzük. Bunun üçün də nə etmək lazımdır? Bədəni tərpətməlisən, açmalısan, hər hansı bir şeyi götürüb görməlisən, bu sənə çətinmi gəlir, yüngülmü gəlir və bir şey səhərsi gün bədəni nə reaksiya verir? Yəni bu formada tanımaq. Mənim bədənimə çox şükür, mənim eksperimentlər nəticəsində çox sayılı, mən bədənimi tanımışam. Nə qədər vaxt lazım olub sənə? Yəni baxanlar bilsin ki, bu 2 ay, 3 ayın məsələsi deyil. Yox, mən düşünürəm ki, bir neçə il lazımdır yəni ən azından bu sahədə. Əslində bu sənin özvü, xarakterini tanımağından önəmlidir. Necə? Əgər özvü uca tanıyırsansa, bədənin kontrolunu əlinə alırsan. Amma özvü tanımırsansa, bədənin verdiyi siqnalları belə başa düşə bilmərsən. Bu səbəbdən burada birazca mən fəlsəfi demişdim. Buyur, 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 başla. Daxili və xarici birlik olmalıdır. Yəni sən bədənini daxildən və çöldən tanımalısan. Çünki ola bilər ki, yemək yedin, səhərsi gün şişsən. Amma bu yeməyə görə olmaya da bilər. Bəlkə sən stresin var, hər hansı bir stresin, kortizolun yüksəlibdir. Yəni özvü daxilən tanıyırsansa, yemək yeyərkən o rahatçılıqla yersən ki, o bu mənə düşür onsuz da. Mən bunu yeyə bilirəm. Amma səhərsi gün durursan, məsələn, fərqli bir şey var, gün ərzində də gərginsən, bunu sıraz yeməyə yozmaya da bilərsən ki, hə, mən özüm stresdəyəm, normaldır. Qısaca, daxilən, yəqin ki, Fuad da bilər onu, daxilən olan hər hansı bir stres bədənə çox böyük sulanma verir, çox böyük düşüş verir əzələdə, qabaritin varsa. Bütün bədənlərlə, bütün orqanizmlə. Bütün bədəni, yəni bir günə belə, məndə bir günədir, kimdə nə qədər sürətlidir bilmirəm, bir günə belə məhv eləyə bilirsiniz, məhv. Yəni, güzgə baxanda iki fərqli insan görə bilərsiniz, yox idi həmən bədən. Bu səbəbdən, az da olsa, mən yeşikəsində proqramlarıma, öz proqramıma ağırlıq da əlavə eləmişəm, nadirən, gücümü itirməyi xoşlamıram. Əyləncə də əlavə eləmişəm, bu boksdur, kickboksdur, mən miks olaraq xoşlayıram. Bunlara əyləncə kimi baxırsan, yəni kardiyo. Kənişdə, qıstəti, mənə hər boks müəllimimin dediyi bir söz var, gəl səni 2 il hazırlaşdırım, dünya çempionu ol, buradan salam deyirəm müəllimlərimə. Hazırlaşmağı düşünmürəm, çünki eyni fədakarlığı tələb edən bir yoldur. Plus orada daxilən də agresiv olmalısan, yəni o şey var ya, necə deyim, mən bunu eləməliyəm, mən bu yarışa çıxmalıyam. Ən azından motivasiya olmalıdır səndə bu yolda. O motivasiya biraz abartı dərəcədə olmalıdır ki, mən necə birincidə hiss eləmişəm, o motivasiya mən onu unutmalıyam. İkincidə də o olmalıdır. Məndə hələ ki, o motivasiya partlaması yoxdur, yəni bunu zövq ancaq eləyə bilərəm. Üçüncü, bədən mənim üçün necə bir insanın xarakteri jostkidsə, sərtdirsə, bədən də elə olur, sərt. Yəni, bir bədənə elastiklik qatmalısan ki, o xarakterinə də yansısın. Bu səbəbdən məşqlərimin içində yoga da var. Mən fitnessdə tək bir şey sevmirəm, bizim fitnessdə. Bir çox insan formanı yığır, güzgüyə baxır, amma bədəndə hər hansı bir elastika, bir enerji axımı, nə bilim, qan dövranını düşünmək yoxdur. Prosto formam olsun. Mənim fikrimcə, məşqlərin içində mütləq şəkildə rastyaşqa, yəni streçing dərsləri olmalıdır. Çünki bu hərəkəti göstərəcəm, imini bundan bilirəm. Öz kürəyinə belə əli vura bilməyən bodybuilderə başa düşürəm, amma istədiyi, yox, əl vura bilmirəm. Amma istədiyi nəticə odumu deyilmi, onu bilmirəm. Yəni, mənim dediyim kimi, bədəni tanımaq üçün ona gipqist verməlisən, gipqist elastika verməlisən, qidaları hər bir növünü yoxlamalısan, hər kəsə eyni ərzaq düşür və ya düşmür deyə bir anlayışı yoxdur. Birinə düşür, birinə düşmür. Yəni, fast food birinə həqiqətən düşür, birinə düşmür, məsələn. Yuxu temperanı yoxlamalıdır, yəni yuxu olaraq da neçə saat kimə nə qədər kifayət edir. İnsanlar var, 5 saat yatır, 4 saat yatır və bu çox öndə olan insanlardır və çox rahat təsir edir, bunlara çox yaxşı edir. Amma insan var, 8 saat yatır və ancaq bundan kifayətlənir. Düzdür, elmi cəhətdən 8 normaldır. Amma artıq dəyişib, yəni dövr dəyişir, insanların fiziologiyasında bəzi dəyişiklər. Yəni, hər bir şeyinizə bir cədvəl olaraq bir dəftərdə qeyd eləsəz, sonunda, əgər beyninizə eləyə bilmirsinizsə, dəftərə qeyd eləyəm. Mən onu başa düşdüm ki, salatın əməlli başlı bu sahədən biraz fərqli istiqamət edəliyib, yəni özə qeyd etdiyi kimi fəlsəfi baxışlar, digər məsələlər. Fuad,
yad baxışlarla qulaq asırdı buna, amma həqiqətən də xanımlarla sizin ikinizin qonaq olmağı nəyə görə məni sevindirir? Fərqli istiqamətdə lazımlı biliklər verilir izləyicilərimizə. Fuad, bodybuilder üçün məşq proqramı sözsüz ki, fərqli olmalıdır, individual olmalıdır. Son vaxtlar, bax, Salatınla da proqramdan əvvəl danışanda bu haqda bir fikir ayrılığı da yarandı. Bir sırf bodybuilder kimi sənə sual verəcəm, çünki sənin yetərincə kütlən var ölkədə, ümumiyyətlə bu idmana maraq olanlar, həmkarların da sənə baxacaq. Həqiqətən və ağır çəkisiz bu sahədə irəliləmək qeyri-mümkündür. Yəni o bax çox vaxt cheating məsələsini qeyd edirlər ki, bu düzgün deyil, hansı hərəkəti düz eləmək lazımdır, ağır çəkilər problemlərə yol aça bilər. Bax bu sahədə daha çox, yəni nəyə diqqət etməlidir cəmaət? Tural, məni həmişə tanıyırlar ki, ağır çəkilərə həmişə belə deyək, can atmışam ağır çəkilərlə. Amma yəni bodybuilding-də, ümumiyyətlə fitnessdə belə bir şey var. Əgər hipertrofiya prosesinin sürətlənməsini istəyirsənsə, 3 metod var. Ya abiyom trenirovki, yəni belə deyilər, məşqin böyüklüyü, həzmi. Yəni, sən gəlirsən kürək məşqinə, 12 dənə hərəkət edirsən. Bir də var müxtəlif texnikalardan istifadə edəmək, supersetlər, droplar, gigant setlər, nə bilim o dayanmadan saniyələrə fikir vermək və üçüncü də ağır getdikcə progressin overload, yəni çəkiləri artırmaq. Aha. Əgər bu gün sən 10 kilo ilə, 10 dəfə 40 kilo ilə eləmirsənsə, gələn dəfə həmin 40 kilonu ya çalışmalısan 12 dəfə eləmək, ya da nisbətən faiz etibarilə 40 kilonun müəyyən bir faizini götürüb sayı çox eləmək. Yəni bunlar qeyd eləməlisən, bayaq Salatın dediyi kimi qeyd eləməlisən. Qeyd eləməsən belə təxmin artıq bilməlisən ki, mən keçən həftə 40 kilonu eləmişəm, bu həftə 50 kilonu eləyəcəm, heç olmasa 3 dəfə. Bədən artıq o kinetik qüvvəni götürür və Gipov siqnal göndərir ki, bu adam getdikcə ağrı, çox ağır eləyir. Bu adam getdikcə çox stresə düşür və mən çatdırmıram, mənim o qədər əzələm yoxdur, orqanizm o qədər əzələ saxlamır. Və bədəndə başlayır o proseslər qoşulmağa, Gipov siqnal göndərir, qaraciyyərə ACF istehsal eləyir, ACF də başlayır insulini ifraz eləməyə və başlayırsan böyüməyə, inkişaf eləməyə, təbii ki, burada yemək və yuxunda çox böyük önəmi var. Hormonal disbalans olduqda təbii ki, bu proseslər ləngiyir, gecikir. Tural, biz elə bir mövzudur ki, danışdıq da danışmaqlar, bəli. Amma mənim heç vaxt, belə deyim, həvəsim olmayıb ki, bayaq qeyd etdiyim həcmli məşq edeyim. Girim 12 dənə hərəkət edeyim. Görürəm ki, idmançılarımız var, bizdə də idmançılar var, ayaq məşqinə girirlər, 10 hərəkət edirlər. Tural, mən ümumiyyətlə həyatım boyu 10 hərəkət ayaq görməmişəm, yəni ayaq məşqi görməmişəm. 3 hərəkətdən sonra artıq mən məşq partiyonun Nizamidir bilirsən. 3 hərəkətdən sonra bizim verirsən. Ürəyimiz bulanır. Nizami deyir, ay öldüm, uşaqlarım yetimi qaldı. Mən uzanıram yerə və bu prosesləri biz zalda artıq hamı tanıyır bu şeyləri. Tanış mənzərədir. Tanış mənzərədir, bəli Tural. Ona görə də yəni bu 3 növdən seç, yəni biz professional olaraq artıq zalda 1 saat yarım keçirmək istəyirik. Yorulmuşuq. O söz söhbətdən, həm də Tural, biz məşq eləyəndə söz söhbət də çox olur. Yəni, hərə gəlir bir dənə sual və artıq məşqdən qopmağa çalışsan. Bax, bununla bağlı sual verim sən, Fuad. Bilirəm ki, bizim məşqçilərin də əsas problemləri, dərdi də açılacaq bununla bağlı. Əsas məşqçilər üçün problem yaradan nədən ibarətdir? Sən bayaq əla bir fikir vurğuladın, Salatın da bununla yəqin razılaşar ki, bir insanı hazırlamaq istəyirsənsə, gözəl bədən quruluşu vermək istəyirsənsə, bunun qarşılığında müəyyən məbləğlə, yəni bunu hazırlaşır, bu normal bir şeydir. Yəni Azərbaycanda fitness sahəsində, belə deyək, kapitalizmin qanunları belə sirayət edib bura. Bax, nə daha çox, nəyin başqa cür olmağını istəyərdin Azərbaycan zallarında? İstərsən avadanlıqların quruluşundan tutsun, istər apavadan, nə fərqli olsa daha yaxşı nəticələrə gəlmək mümkün. Çox gözəl sualdır. İstərdim biraz interneti başqa cür istifadə eləsin. Yəni TikTok, Instagram, şəkil paylaşmaq və yaxud yəni görürəm ikinci məşqidir, artıq güzgüdə şəkil çəkir. Yəni bundan savayı işlər var. Yəni Google-a keçir. Şəkil deyən kimi Salatın güldü. Salatın çəkdim, yəni o çəkdim professional o heç. Yəni 2 gündə məşqə gəlib şəkil çəkdirmək yerinə, ged onun mənə verdiyin o çox primitiv sualları Google-dan oxu da. Bu nə suallar? Bu primitiv suallar nədir? Bax, gəlir ki, beta ilə proteini bir yerdə içmək olarmı? Yəni, mən də Tural yadıma gəlirsə, ASTV-də mən həmişə açırdım kompüterdə oxuyanda, siz gəlib, sən yox, sən də idmandaydın, o bizlər gəlib həmişə məzələrdir məndən ki, yenə başladın da bu şeyləri, belə şeyləri oxumağa filan. Mən həmin dövrə heç kimə sual vermirdim. Lazım olanı açıb oxuyur. O suallar verib heç kimi yormaq istəmirdim.
özüm öyrənirdim. Bəli, Google insan beynindən də üstün bir şeydir. Yəni gir oxu da, gir oxu, maraqlan. Niyə mənim beçamın nə olduğunu soruşursan? 1000 dənə, 100.000 dənə video var, məlumat var. Yəni orada oxuya bilərsən, özünü inkişaf elətdirə bilərsən. Elon Musk deyir, bu dəqiqə institut oxumaq üçün heç var imtihan verməli. Ehtiyac yoxdur. Gir YouTube-da bütün dərsləri, video dərsləri, universitet dərslərini öyrənə bilərsən və o primitiv sualdan gələndə artıq mənim bu idmana həvəsim ölür. Yəni, əsas bunları deyək. Sıfırdan başlayıb danışmaq çox yorucudur, Tural, artıq mənim. Bəs bax, bu avadanlıqlar, zalın quruluşu, digər məsələlər nə çatmır bizim zallara? Yəsən, Tural, bir də böyüklük. Böyüklük o da bizim əhaliyə görədir, bu, çox bax bu sual verilər. Normaldır, yəni bu dəqiqə bizdə olan zallar. Tavanın da hündür olmağa məncə çox var. Tavanın hündür olmağa çox var, Tural. Mən indi burada reklam eləməyəcəm, amma bizim belə birinci məşq başladığımız o Twitter-dır və Olimpikslardır. Mən bunları niyə sevirəm bu zalları? Çünki hündürdür. Tural, doğrudan da hündürdür. İnsan sıxılmır. Elə professional zallar olub ki, getmişsən əlin yuxarı dəyib, tavana dəyib və mən orada dayana bilməmişəm, Tural. Halbuki ora mənə qonaq kimi bəli, bəli, sıxılır insan. Salatan, biz danışırıq bu sahədən, Salatan elə bir insandır ki, həm bu sahəni bilir, həm də fərqli istiqamətə artıq gedib. Bu da modelli istiqamətdir. İstərdim bu haqda da bir qədər səninlə danışaq. Çünki sənin üçün yəqin ki, daha rahat oldu. Bir var az qalıb genetik arıq olan qız modeli olsun. Bir də var ki, artıq öz zəhməti ilə forma qazanan ölkədə. Salatın əla bir söz dedi ki, mən deyir, baxırdım xaricilərdə bikini fitness kateqoriyasında belə qızlar var bu formada. Fikirləşim ki, nəyə görə bizdə olmasın? Bundan sonra qərar vermişdir. Yaxşı, bəs bu fitnessdən modelliyə keçid necə ağlan gəldi? Yəni, belə deyim, əslində mənim hər zaman kompleksim olan, biraz özür istəyirəm, bəzən mən mövzudan mövzuya tullanıram. Sonra özümə baxanda kəşf edirəm ki, mən niyə belə tullanıram? Yəqin ki, kafamda da elə bir uçuşlar var deyə, elə bir şeydir. Belə deyim də, mənim hər zaman bir dənə kompleksim olub uşaq vaxtı, boyum. Çox böyük əziyyət çəkmişəm, sənin o xoşuna gələn boyum, mənim çox böyük əziyyətim olubdur. Və sinifdə, belə deyim, boyu, yəni ki, hündür olmuşsan da, yəni bir xanıma nə lazımdır yanında, yəni həyatda, özündən savayı hər şey tamamlandıqdan sonra bir kişi. Və bu kişi də necə olur? Yəni, səndən çox balaca və cılız görsənən də sən özü kobud hiss edirsən. Mən isə özümü zərif hiss eləmək istəyirəm, çünki zərifəm. Yəni, qarşımdakı kişi böyüməbsə, mən neyinim indi boyu yoxdursa onun, mənim günahımdır. İndi uşaq vaxtı hər zaman sinifdə ən böyük mən olmuşam, məktəbi bitirənə kimi, 10-cu sinifə kimi və bu mənə gətirib nəyi çıxardıb, skalioz əldə eləmişəm. Çünki durmadan əyilirdim ki, bir az da olsun balaca görsəndim ki, yaxın, rahat... İlərəkdən əyilirdin. Kanyaşna. Bu çox hal-hazırda, psixologi edirsə, mən hal-hazırda... Sən bilirsən də dövrən dəyişib, hazırda cəmat sənin boyda olmaq istəyir, yəni daha çox istəyir. Yox, uşaq vaxtı yox. Sizə indi də deyim, bu hal-hazırda hansı yaşın olduğuna baxır. Yəni, sən hələ də uşaqsansa, tam ərgənliyə girirsənsə və boyun hündürdürsə və sinifdə səndən hündür qız yoxdursa və ya oğlan yoxdursa, təklik, yadlıq və xaric olma duyğusu istər-istəməz insanı öz güvənsizliyi və kiçilməyə gətirib çıxarır. Nə qaraçə, buran keçdik. Bəsən fikirləşdin ki, harada özünü rahat hiss edə bilərsən bu boyuna? Mən fikirləşdim ki, mən səhnələrə çıxıram və hər zaman səhnələrdən gözəl rənglər alıram və... Boyun neçədir, qoy zamanat bilsən, elə bilərlər 2 metrsən. Yox, yox, 1.76-dır və ayaq boyum çox uzundur. Belim çox kiçik, bel ölçüm bu qədərdir, qalan hamısı ayaqdır, yəni oradan plus dayan. Qaraçə, bunu fitnessdan çıxdıqdan sonra ya efirdə yoxlamalıydım özümü, çünki mən səhnəsiz yaşaya bilmirəm. Yəni, daim olaraq bir qonaq olsunmu, bir veriliş olsunmu, bu mənim həyatımın bir hissəsində daim olacaq, olmalıdır. Bunu da ən gözəl nə ola bilər? Yəni, gözəl xanımsansa, cavansansa, hamısı da uzun qızlar varsa, modelliyə ola bilər. Artıq özgüvən problemin yoxdursa. Mən də dedim ki, davay çivir yoxlayım. Getdim, hər hansı bir təlimim olmadan modellik təlimim, lakin fitness... Amma yəqin fitnessin effektini gördün orada, bura qalmadan. Bəli, lakin fitnessdə gəziş təlimlərimiz də olubdur, poza təlimlərimiz də və verdiyi formanın özgüvənini daşımağı da var. O səbəbdən də ilk çıxdım yarışda da nailiyyət əldə eləmişəm. 3 dənə nominasiya və ki, belə deyim də, second runner-up, 3-cü yer sayılır. Əsas odur ki, nəyi bəyənirəm? Bir insan öz
belə deyək, kapasitesini bilərək, nəyə qadir olduğunu bilərək həmin istiqamətdə də yönəlir və orada uğur qazanır. Yəni bu çox vacibdir insanın bayaq sən özünü tanımaqdır bədəndə, ümumiyyətlə həyatda da özünü tanımaq baxımından. Fuad, bax müxtəlif yarışlar bir-birini əvəzləyir. Mən açıq deyim, Fuad Quluzadənin yarışa çıxmağından yaxınları, bezib dostları, tanışları həqiqətən də bizi bezdirmişsən. Nəyə görə? Çünki özü də bayaq dedi, yarışa hazırlaşan vaxt bir insana yaxın durmaq, bunu salatında yaşayıb, ondan nəsə soruşmaq. O reaksiyanı görürsən, insan ümumiyyətlə uzaqlaşır və yarışa hazırlaşan bir kəs də bundan uzaqlaşır. Bodybuilding çox qurban tələb edir. Yəni, istər şəxsi həyatda, ailə məsələlərində, sosial problemlərdə çox qurban tələb edir. Və sənin hazırda, bilirəm ki, bir istirahət dövrü seçmişsən özün üçün, nəhayət, bunun üçün də təbrik edirəm səni ki, bu qərara gələ bildin. Özün də bunun müəyyən effektini hiss edirsən. İstərdim, bax, bu istirahətin üstün cəhətlərindən danışasan və gələcəkdə artıq yenə də qarşına nə məqsəd qoymuşsan. Mən bilirəm, qoy izləyicilərimiz də bilsin, yenidən necə qayıdacaqsan həmin o, belə deyək ki, marşrutla irəliləməyə. Tural, mövzuya yaxşı başladın biz, doğrudan da bu hazırlıq davam eləyəcək, ancaq bu istirahət mütləqdir. Bu idmana doğrudan da fəda, hər şey, çox şey fəda eləyirlər, ancaq mən belə demək olar, hər şey fəda eləmişəm. Mən də bu idmana görə elə bir ki, bütün şəxsi həyatdır, filan başqa şeylərdir, başqa nüanslardır, hansı bu idmanı seçmişəm və bu idmanla getməyə qərarlıyam. Tural, mən öz nəticələrim üçün istəmirəm. Mən istəyirəm nəticəni qazanım və məndən sonra gələn nəsil, necə ki, indi mənə baxırlar, deyirlər ki, Fuad müəllim, mən sizin kimi olmaq istəyirəm. Bu söz mənə artıq bütün nəticədən üstündür. Arası gedirəm, düşüb görüşürlər ki, Fuad müəllim, sizi izləyirik, sizi sevirik, fəxrimizsiz. Bu söz artıq doğrudan da mənim üçün hər şey. Əziyyətin bəhrəsi kim bunu görür? Bəli, əziyyətin bəhrəsi budur. Mən bunu sevirəm. Yəni bu sənin üçün bu medaldan da artıq da nəticədir. Hər şeydən artıqdır. Hər şey mən doğrudan da gözəl bir hisslərdir o. Bir yerdə insanı tanıyıb hörmət edirlərsə və fəxr edirik sizinlə deyir, mən bu idmanı doğrudan davam edəcəm. Bəli, seçmək qaldıqda istirahət seçmişəm. Bəli, istirahət 4-5 ay davam elədi. Hal-hazırda 4-cü aydayam. Orqanizm çökür Tural. İndi individual deyil, hər orqanizm individualdır. 30-dan sonra artıq o individuallıq biraz da parçalanır. O sən 30-dan sən bizə başa düşməsən. 30-32-dən sonra iki orqanizm əgər yarışçısa, atletsə daha da bu çətinləşir. Artıq metabolizm çox sürətlənir ya da çox dayanır. Qarmonal proseslər artıq əvvəl kimi bərpa olmur. Motivasiya da olmur Tural, sənə deyim, əvvəl mən kardiyo eləyəndə kardiyonun ortasında ağlayırdım. Beynimə gətirirdim ki, bu çox idmansız olub. Ağlayırdım ki, elə bilirdim, mənə medal taxdılar, gözümün qabağında səhnələşdirirdim, medal taxdılar, ölkəyə medalla gəldi, məni qarşıladı və orada olduğu yerdə motivasiya kimi kardiyon davam edir. Amma son illər məndə o yoxdur. Məndə o yoxdur, artıq bu adiləşib mənim üçün Tural. Artıq bir nöqtəyə cəmlənirəm, bütün fikrimi orada cəmləyirəm və o medalı qazanmağa çalışıram. O çempionluq arzusu, istəyi var təbii ki, amma əvvəl kimi güclü deyil. Ona görə indi mənə daha da motivasiya böyük. Səbəb nədir bunda, bax o istəyin biraz azalmasının? İstəyimin azalması, Tural, açıq danışaq. Belə deyim, bu idmana çox diqqət və dəyər vermirlər. İstəyir nazirlik baxımından olsun, istəyir dövlət rəsmiləri baxımından olsun. Yəni, bizə çox diqqət etmirlər. Yəni, gedib dünya və Avropa mükafatı sorsan, düşünürsən, olmasa aeroportda bir 10 nəfər, 15 nəfər olar, gələrsən ki, bir sənsən, yəni taksi şoförlərdir, yaxınlaşır. Fuad, sən get, mən gəl qarşılayacağım, söz verirəm. Bunu bir qədər qlobal səviyyəyə qaldırsaq, necə? Mənə elə gəlir ki, ümumiyyətlə, bütün dünyada belədir. Yəni, sırf o profesional atletləri, yəni, laf o, belə deyim də, adını əzbər bildiyimiz atletləri çıxmaq şərtini digər ölkələrdə də bu bodybuilding-in ümumi problemi adlandıra bilərik. Əfsən olsun, düz deyirsən, elədir Tural, ancaq fərq nədir? Yenə deyirəm, bizə əhali azdır və bodybuilding və bu sfera ümumiyyətlə idman qidalarının satışının üzərində qurulan bir idmandır. Yəni, idman qidaları satışı olmasa, bu idman olmaz bu ölkədə. Ya dünyada, dünya sferasından söhbət gedir. Və bizdə əhali az olduğuna görə idman qidaları da az alırlar və ona nisbətən də bizim də sponsorluq gəlirlərimiz azdır və yanaşma da, bəli, tamamilə səhv yanaşma var. Yəni, proteini içib ya ondan çox böyük bir nəticə gözləyirlər, ya da proteinə baxıb deyirlər ki, bu qarmonal preparat uşağın olmayacaq. Valideynlər birbaşa baltalayırlar ki, ciddi deyənlər var ki, protein içsən uşağın olmayacaq. Uşağın olmayacaq. Bu nəyə əsaslanırlar? Yaxşı, tutaq ki, çox protein içdin, böyrəklərində sidik zövhəri çox çıxdı analizdə. Hə,
bu ölümcül bir şey deyil, bu yani biraz su içməklə çıxıb gedən bir şeydir, dərmanlanmam sağalacaq, müalicə olmaz. Amma başqa prizmadan yanaşanda supplementlərin nə qədər vacib olduğunu gördük. Əlbəttə supplement, sən idman edirsən, məşq edirsən, ağrı altına, kardiolar, dieta, bunlar sənin hər gün 4 litr su içmək bu demək ki, həm mineral vitaminləri də yuyub aparırsan. Bunları bərpa eləməsən, sən bir müddət sonra immunitet zəifləyəcək, qırılacaq və sən xəstə yatasan. Bu təbii ki idmançıya sərf eləməyən bir prosesdir. İdman qidaları da qəbul etməlisiniz, yeri gələndə gedib analizə verməlisiniz, nə olsun idmanla məşğul olursa, bir kişi əgər idmanla məşğul olursa və bu aylarla davam edirsə, gedib qarmanal analiz verməlidir. Həftəlik 55 mikroqram testosteron ifraz edən kişi 3 həftədən sonra, ağır məşqlərdən sonra mən sizə 100% bildirirəm ki, gedib analiz versə, orada o göstəricilərini görməyəcək, yaxşı göstərici görməyəcək. Çünki bu artıq bunun bir kişinin həyat fəaliyyəti. Həyat tərzi, əsəbi, işdə əsəb, evdə əsəb, üstəgəl məşq, əzələ toplamaq, yığmaq, bu 55 mikroqram testosteron heç nəyə çatmır. Ya libidon zəifləyəcək, ya məşqdə zəifləyəsən, ya əzələ kütlən yəni, ona görə də bunu nə ilə qarşılamaq lazımdır. Mütləq nə ilə qidalanmalı, bəli, eləmək lazımdır. Fuad, bax, müəyyən problemlərdən danışırıq, artıq yavaş-yavaş sona çatırıq. Salatınla bu məsələyə başlayacağam. Əsas problemlərdən biri də bizə daha çox peşəkarlara yox, reklamı üstün olan şəxslərə müraciətin daha artıq olmasıdır. Bax bu sahədə. Belə deyək, bir sosial şəbəkə olsun, Instagram səhifəsi olsun, TikTok olsun, digər yerdə şəxsən mənə də bu təsir edir. Çünki mən Fuada görə belə deyim, bu sahəni daha dərindən maraqlanmağa başlamışam. Yəni soruşanda da Fuaddan başqa da o qədər savadlı məşqçilərimiz var ki, baxırsan ki, reklamı olan şəxslərin daha çox gəlir əldə etməyi reklam yolu ilə yox, halal xoşları qazansınlar. Amma cəmaatı inandıraraq özlərinə cəlb etməkləri yekunda nəyə gətirib çıxarır? 3 ay, 4 ay gəlir və onun nəticəsi olur, qazanan bax bu həmin o reklamlı məşqçi olur və daha sonra ümumilikdə bu sahəyə maraq azalır ki, getdim də nə oldu ki, 3 aya göre getmişdim, heç bir şey olmadı. Yox, mən bu mövzu ilə sizin kimi düşüncədə deyiləm. Buyur, düşüncəni bölüş. Səbəbini deyəcəm. Yəni, deyim, dəhşətli bir izləyicim yoxdur. Yəni, 5 ildə orada 70 min qalır qalıbdır. Yəni, məndən çox izləyicisi olan var, 500, nə bilim, 400 və trener olan var, nə bilim, adi model var, var. Motivatorlar var, sonra var, nə bilim, marafonistlər var, yəni iminli sağlamlıq marafonları. Məndən də çox izləyiciləri var. Buna görə seçildiyini düşünmürəm, yalan deməm. Yəni, bunu məncə seçən özündə problem var. Bəli. Əgər psixoloji bu insan manipulyasiya çox tez düşürsə, bu təkcə fitnessə atmayacaq. Bu həyatında hələ çox maniyyə gəlib çıxacaq. Tək problemi fitnessə seçmək və ya populyar birisini seçmək və onu atmaq olsun. Sonrasında onsuz da bu fikir dağılandan sonra qarşı tərəfin. O, yəni, istəsə də hər hansı bir öndə olan reklam nəyisə manipulyasiya altına ala bilməyəcək. Yəni, bu seçənin problemidir. Çünki belə bir şey deyim sizə, baxın, mən indi... Onsuz da seçənlərə düzgün istiqamət vermək üçün... Yox, gəlin sizə belə bir şey deyim də, mən təzələyəcən loqomu düzəltdirmişəm. Xeyir olsun. Çox sağ olun. Addım-addım gedirəm, kiçik addımlardan tələsdiyim bir yer yoxdur. Yəni, harası tələsib nəyinsə birdən-birə eləyəndən sonra xoşbəxt olmayacaq. Mən prosesin özü xoşbəxt eləyir. Logomu düzəltdirirəm və orada bir şrift məsələsində hazırlayırsan, öz kreativ ideyamı oradan götür buradan, Instagramda tam əlimlə bacardığım kimi hazırladım və dizaynerə vermişim. Siz təsəvvür eləyənmərsiniz, yəni oradakı şrifti 3 nəfərə falan ayrı göndərirəm və Instagramdan hazırladığımı göndərirəm, şablon olaraq hazırladığımı. O birinə o qədər əziyyət qoyulub, axtarılıb, elənib, şablonu daha çox bəyənirlər. Və sonrasında təbii ki, bu da mənə bir sual yaratdı ki, bizim psixologiyamız necə işləyir? Niyə şablonlar daha çox cəlb edici gəlir? Qazısa reklamda da sizin dediyiniz o popülyarın kütlə cəzb eləməyin səbəbi, popülyar olması da deyil sadəcə.
Düzgün şablon qurmağıdır. Düzgün reklam paylaşımı eləməkdir. Biz yani, şablonu oxuyarkən... Sən belə düşünürsən ki, özür istəyirəm, bizdə reklamı yüksək olan şəxslər həqiqətən mi buna layiqdirlər hamısı? Yəni, hamı üçün bunu mən tərəfdaram ki, onlar düzgün yoldadırlar. Mən iki cür öndə olanlar görürəm. Bir, öz izyuminkası olan, şəxsi unikallığı olan və öz stilini heç bir şeydən ödün vermədən maraqlı gələn insanlar. İki, tam profesyonel, necə fitnessda belə, birimiz elmi yanaşırıq, birimiz psixoloji, bu dərəcədə fərqli olaraqdan tam profesyonel şəkildə şablonlara uyğun. Çünki bizim, orada mən bir şey görmüşdüm, cümləni biz oxumuruq akazıca. Götürmüşdülər peristanovka, hərflərin yerini dəyişmişdilər. Amma mən o sözü yeri dəyişik olsa belə düzgün oxumuşdum. Beynimiz çünki oxumuşdur. Bəli. Bu tam olaraq, yəni belə deyim də, iş olaraq görülən. Yəni bu formada da irəliyən var. Yəni iki cür irəliyənin yolu var. Ya özündən ödün verməyəsən, özünün həqiqətən fərqinə varıb, öz fərqini göstərməyi bacarırsansa öz yolunu. Və ya SMM-ə müraciət edirsən, sizi gözəl bir yolunu irəlilədir. Bəli. Və buna da uyğun insanlara təsir edib müştəri toplaya bilərsən. Lakin bu müştəri razı qalıb qalmayacağı artıq 2-3 bir çox səbəbdən fərqli ola bilər. Nəticə almamağın səbəbi yanıma gəlir məsələn də. Diyetasını eləməyən onsuz da nəticə almayacaq. Məndə də almayacaq, onda da almayacaq. Sənin yanına gəlsə də almayacaq. Gələndən asılıdır belə. Yəni, əgər mən özümdən əminəmsə trener olaraqdan, verdiyim proqramı hər hansı bir trenerlə absurdat eləyə bilərəm. Yəni, bunu yanaşdıra bilərəm. Amma gələn müştərinin nəticəsi bir çox səbəbdən asılıdır. Ona görə məncə çox ön yarğılı olmalı. Mən ön yarğımı görmüşəm də, belə deyim. Əsas elə... Yəni, yenə deyək də, müştərinin fikri və psixologiyası yenə də vacib məsələyə gəlib dayanır. Fuad, ölkədə pro bodybuilderlər tək tükdür, onlardan birisən. Və Salatın burada iki hissəyə böldü. İstərdim Salatının dediklərinə bir tezis çıxarıb sənə sorulmalıyım. O birinci və ikinci var idi, hansı ki insanların seçim etmək hüququ. Birinci sahəyə yönəlsələr, yəni peşəkarlar yox, daha çox o Salatın dediyi kimi, kimisə unikallığını bəyənib ona tərəf üst tutsalar. Nəticə necə olacaq, profesionallar üst tutsalar necə olacaq? Sura, belə deyim də, birinci o dediyi o, necə deyərlər, unikallığı ilə seçilən, unikallığı ilə seçilən məşqçilərə gedə bilərlər, geçsinlər. Təbii ki, o Salatın düz yeri olmanın özünün problemidir o. Sadəcə, Tural, orada yenə pəhriz olacaq, yenə məşq olacaq. Və bunu eləməyən insan sən mənə də gəlsə, yəni kimləsə məşq eləsə də yenə eyni şey olur. Yəni Tural, bu dəqiqə mən ümumiyyətlə belə bir mövzuya toxunmaq istəyirəm. Zalı gələnlərin əksəriyyət belə deyək də çoxu çəki itirmək insanlardır, çəki itirmək istəyən insanlardır. Əsas məsələ yenə onlar, pəhrizə gəlir. Pəhrizə gəlir Tural, amma çoxunun yenə deyirəm psixoloji problemi var. Elə adam var ki, Tural, hər ay gəlir, aylığını verir. Bax, mən burada canlı deyirəm, indi çəkirdə. Aylığını verir Tural, gəlmir məşqə və ayda bir dəfə mən o insana zəng edib sakitləşdirməliyəm. Qardaşım, tez arıqlayasan sən, narahat olma, sənin bədənin tez çəki verə, rahatlaşır Tural, yox olur. Bir ay bir dəfə məşqə gəlir, ayda bir dəfə növbəti ay yenə baxıram ki, karta pul göndərib və zəng edir. Yəni, yenidən başlamaq istəyir hər ay. Hər ay yenidən başlamaq istəyir, hər ay məndən motivasiya gözləyir. Bax, bu cür adamlar var. İkinci problem olan insanlar var, bu cürdə doğrudan da problem olan insanlar var, girir zala, çox həddindən alır, obezdir artıq, ikinci növ obezdir, ikinci tip obezdir və tərpənə bilmir, hətta Tural stolda qantellə məşğul olub, sonra dura bilmir, mənə deyir ki, Fatməyəm, saçsın, Fatməyəm, qaldıra bilər. Qaldırıb, bu o həddədir və mən bunu analiza göndərməliyəm, mütləq şəkildə onu o cür məşq kesib araqladan insan ona həddindən artıq çox yüklənir və ona ziyan verəcək. Onu birinci analiza göndərmək lazımdır. Deyirəm, ged estradiyoldan ver, qadın hormonların yerində deyil, insulin resistent, qapı, şəkər xəstəliyi qapı döyür, mütləq şəkildə getməlisən, sənin libidon yoxdur, nə qədər yalan danışsalar, ay həftədə 5 dənə qızla görür, yox, yalandır bu. Yalandır. O boyda pinlə nə qız, nə qadın. Sən heç ümumiyyətlə özün bilirsən ki, sən açıq aşkar da deyirəm bunu. Yarı kişi, yarı qadınsan bu dəqiqə. Hamilə qadında olan prolaktin səndə yoxdur. Yəni o, səndə olan prolaktin onda yoxdur. Yəni o həddə çatır qadınlar. Yəni qorxmursan bu Tural gedir yoxluyor. Gedir yoxluyor. Yox, qorxmuram Tural. O bax ümumiyyətlə onun gəlməyi mənə problemdir. Onun əvəzinə başqası gələr, rahat məşq edib gedər. Ancaq mən bu sağlamlığını gəlir və heç nə istəmir deyir. Tural analizləri verir, hər şey dediyim kimi, hər şey düzgündə, alt, üst, ümumiyyətlə bütün oxlardır analiz. Və deyirəm Tural, gəlir yenə fikir vermir, yenə qantel edir, elə bir ki böyüyəcək. Bax bu cür insanlar var. Və biz bunlarla mübarizə aparırıq ki, bunlar heç düzənəni də var, düzənməyəni də var. Bax, elə insan nə eləməlidir?
Tural, elə insan birinci analizlərə uyğun endokrinoloqa getməlidir. O dərhal pəhriz oturmalıdır. Çünki bütün o problemlərin başlıca səbəbi pəhrizdir. Pəhrizdə olsaydı, ümumiyyətlə, o problemlər yaranmayacaqdı. Köklük patologiyadır, xəstəlikdir və o xəstəliyin bir dənə əlacı var, o da pəhrizdir və hərəkətdə olmaqdır. Bu köklüyü aradan qaldırmasaq, 100% Tural yaş keçəndən sonra şəkər xəstəsi olacaq, hipertoniya, damarların tıxanması, xolesterin xəstəlikləri, ürək damar xəstəlikləri, böyrək xəstəliyi Tural gedir bütün gün kola içir, su içmir, böyrəyini yoxlatdırmır. Böyrək xəstəliyi, hətta mən profesional idmançılar da tanıyıram ki, böyrəyin əməliyyat elətdir, halbuki su içməyib, energetik içib. Bax, bütün bunlara nəzər yetirib, bütün bunları diqqətli olaraq yoxlayıb, ondan sonra sağlam məşqə keçə bilərik. Amma fikir vermirlər Tural, vecinə deyil. Elə bilir ki, gəlir, müəllim səhv deyir, ax xalat geyinməyib deyə bu heç nə bilmir və başlayır yenə qantelə məşq eləmək. Mən bu psixologiyanı hələ də artıq bilmirəm ki, savatın deyə bunu. Analiz məsələsini, yəni bu qədər dərinliyi hər məşqçi istiqamətləndirmir. Bax, əsas problem də bundan ibarətdir. Deyəsən, salatın əlavəsi var idi bayaq ki, məsələyə. Mənim əlavəm dediyi hər bir şeylə tamamilə razıyam. Eyni problemləri yaşayırıq və artıq mən də bu sualları işitməkdən yorulduğum üçün və yorulandan sonrasında da mənim bir seçim eləməli oluram. Niyə? Mən bu işdən zövq alıram. Əgər qarşıma çıxan güzdə 90 belə olacaqsa və mənim zövqümü öldürəcəksə öz işimə bağlı. İşim də deyil, bu bir hobbi, əyləncə kimi baxıram mən ona. Ləzzət eləyir onu xəyalıma reallaşdırmaq. Amma gələn adam mənim özümün həvəsini öldürür. Mən biraz treneri fərqli görürəm. Bütün dedikləri, bilikləri tamamilə razıyam. Amma bir də əlavə, qarşımdakı tələbə bəzən nəyisə eləyə bilməyəcəyinə inanmadığı vaxt, tükəndiyi vaxt. Yəni, biz ona həqiqətən öz enerjimizi veririk. Sözümüzdən, əlindən tutaraq, dəstəkləyərək, inancımızı bir insan gözünə baxırsan parıldayır, bir anda ayılırsan ki, bacarırım mən bunu. Və o məsələdən biz də ona veririk. Bu tələbədən də çox şey asılıdır. Öyle bir bütün insanlıq belədir. Biz hamımız bir-birimizi, bədən dilimiz çox şey deyə bilər. Amma gözünə baxanda bir insan hiss eləyə bilirsən ki, yalan mı danışır, doğru mu danışır, xoşbəxt mi, deyil mi, hamısını bilmək olur. Ona görə mən nə eləməyə başladım? Mən başa düşdüm ki, bu mənim problemim deyil. Bu insanların mən daxil bir zamanlar və bugün belə yaşaya biləcəyim psixoloji problemlər, dünyanı necə qavramaqdır. Bu səbəbdən gələn insanın başa düşdüyü dildə hər kəs, biz məsələn, da standart həlli var, get həkimə, amma bu onu başa düşmür. Hər kəs fərqli başa düşür. Yəni, həmən qarşı tərəfi prosto dinləyib, incəliyib və ona uyğun davranış sərgilməyə başladım. Bu da artıq məni tükətmir. Niyə? Çünki mən dediyim sözün nəticəsini alıram. Sən bəlkə də almaqda əziyyət çəkirsən. Yəni, gedir, testi verir, gəlir yenə eyni şeydir. Mən də artıq görürəm ki, bu test verməklə düzələn deyil də, yəni bunun anladığı deyil, o deyil. Artıq buna başqa bir yolla. Bunun da hamıya xeyri ola biləcək bir cavabım var. Yəni bütün hər bir insan, hər hansı bir narahatçılıq yaşayırsa belə, müştəri cəhətindən, öz cəhətindən, hansı məşq eləyirsə eləsin, hansını eləyirsə eləsin. Məncə gündə bir saat tamamilə çox həqiqətən melodik bir mahnı ilə sakitləşdirici, sinir sistemi çox aktiv. Yəni, biz sincə, beyin susan bir şey deyil və o susmaq üçün yaranmıbdır. Amma beynin başını qatmaq olar. Bu da necə? Çox uyğun bir mahnı götürürsünüz, yəni sevdiyiniz melodiya, sözsüz. Və həyatınızı dəyişmək istəyirsinizsə, idmanı əlavə edirsiniz, dietavızı elədiyi də onsuz da bədəniniz toksinlərdən təmizlədiyicə o acılıq var, psixoloji acılıq və ya kökdür deyə daha da yemək. Yəni, bütün bu problemlər get-gedə azalacaq. Bir də əlavə sinir sistemi sakitləşməyə başladıqda hormonlar da düzəlir, öz-özünə düzələnlər də var. Kısaca, mütləq həkim dəstəyinə hər zaman ehtiyac qalmırdı, o kritik pika çatmama olur. Sinir sistemi, psixologiya sakit olandan sonra hər şey bədəndə düzələ bilir. Bu səbəbdən idmanı əlavə elədiniz, həyatınızı eləyin. Sağlam qidanı elədiniz, suyu əlavə elədiniz, təmizləyir, toksinləriniz təmizləndi. Bədəniniz çistdi, çistka keçir, ha. Suşka yox, çistka. Təmizlənir. Da, suşka çünki başqa bir salatın şey. Salatın hiss olunur ki, yəni, buyur. Melodik mahnı ilə hər gün mütləq şəkildə təmiz havada yürüyüş, bədən aktiv qalır
Beyin sakitləşir. Mən artıq üstündə bütün gün aramaqlarına qulaq asanlarım. Gelməyələ Mozart'dan hansısa bir... Mən dedim axı, hər kəsə bunu düzgün dilində onsuz da başa salıram. Amma toplu olaraq məndən bir cavab gözləyirsə, başa düşən götürdü. Yəni salatının məqsədi budur ki, belədir. İstəmirsə özür dilerim. Başa düşməyən gələndə onun sualına ona uyğun cavab verirəm və ona uyğun yönəldirəm. Yəni əziyyət eyni Amma başa salamadığımı gördüm. Yarış ap havasında deyil və deyil, daha rahat məsləhətlər verə bilir. Yəni onu yarış yolunu irəliyənlərdə bir qədər çətin olur. Mən zövq alma ərəfəsində. İkinizə də təşəkkür edirəm. Çox sağ olun. Bugün düşünürəm ki, vaxtın necə keçdiyini özümüz də başa düşmədik. Əslində bir xeyli söhbət elədik. Həm Salatın Əsədov, həm də Fuad Quluzadə minnətdarlığımı bildirirəm. Yəqin ki, yenə də müraciət eləyəcəyik. Uzun zamanda bir verişdə yox idi. Hə, çoxdan da və çox ümid edirəm ki, izləyicilərimiz də özləri üçün müəyyən suallara cavab tapa bildilər. Beləliklə, bu buraxılışımız da yekunlaşır. Top Sport'un sosial şəbəkələrdəki səhifələrini izləməyi unutmayın. YouTube kanalımıza abunə olun və biz burada yalnız Azərbaycanda öz sözünü demiş, bu sahədə özünü ən peşəkar tərəfdən göstərən qonaqlarımız da sizin qarşınızda olacaq. Sağ olun, salamat qalın. Bye-bye.